Salam, mən Abiyeva Nurani, 24 yaşım var. Bakı Dövlət Universiteti Kitabxanaçılıq və İnformasiya Fakültəsini bitirmişəm 2016-cı ildə. Əslində, fəaliyyətimə baxanda və ixtisasıma baxanda daha çox televiziya və radio sahəsinə meyilli bir insanam. Elə ilk iş stajımda və gələcək planlarımda, əsas iş karyeramda bu yöndə qurulmuşdu. İndiyə qədər də bu davam eləyir. Və ilk fəaliyyətimə baxanda elə məktəb dövrlərindən başlayaraq daim tədbirlərdə, müəyyən görüşlərdə, təlimlərdə aparıcı və yaxud da təlimçi qismindəki çıxış etmişəm. Amma heç vaxt indi sizə danışacağım sahə ilə bağlı əlaqəm olmayıb. Təbii ki, məni çox insan televiziya və radio aparıcısı və yaxud da bu sahədə staj alan bir şəxs kimi deyil, işarə dili Nurani Abiyeva olaraq tanıyır. Bunun da təbii ki, bir 4 illik bir tarixi var. Mən bugün sizə bu 4 illik tarixi danışmayacağım, çünki ən azından bu 4 il, yəni artıq 2019 olduğuna görə 4 ilə keçib. Bu 4 il tarixdə artıq mənimlə birlikdə olan, mənim fəaliyyətimdən agah olan çox insan var. Ona görə eyni şeylər danışmayacağım. Bugün müəyyən qismləri sizinlə paylaşacağım. Çünki bu videonun əsas etibarını, əsas hissəsini sadəcə Nurani Abiyeva təşkil eləmir. Daha vacib bir hissə təşkil. İstər 2015-də mən buna başlamışam, istər 2015, istər 2016, istər 2017, istər 2018. Yəni 2015-in axırı ilə 2019-un əvvəlini birləşdirsə elə 4 ilə gəlib çıxır. Bu müddət ərzində düşündüm ki, mən çox şey əldə edə bilmişəm. Yəni bu ilki yaşamaq böyük bir qürur verici bir hissdir. Yəni bu ilki bir ego kimi demirəm sizə. İnsan keçmişə baxanda qürurlanır. Bu gözəl bir şeydir ki, mən dayanmamışam. Yəni ilki yaratmışam, amma dayanmamışam. Daim fəaliyyətimi yeniləməyə çalışmışam. Bu ilk də mən işarə dilini yaratmışam demək deyil, qətiyyən. Və ya mən işarə dilində ilk dərsləri mən keçmişəm demək deyil, qətiyyən. İşarə dili əvvəlcədən də var idi, işarə dili üzrə məktəblər də var idi, kolleclər də var idi, məhdudiyyətlərin təhsil aldığı yerlər də var idi. Mən bu işi gənclər və danışan insanlar arasında ilk dəfə kütləviləşdirən gənc olmuşam. Yəni sosial şəbəkə vasitəsilə, təlimlər vasitəsilə, universitetlərdə dərslər vasitəsilə, məşhur simalarla, layihələr vasitəsilə, məhdudiyyətlərin də daxil olduğu mahnılı, tarixi günləri əks etdirən müəyyən layihələr, video çarxlar vasitəsilə. Yəni bu əvvəlcədən yox idi. Mən bu ilki yaratmışam, yoxsa dil yaratmışam, məktəb yaratmışam, belə bir ilki yoxdur. Və bunun müqabilində ilk yeni gənclər peyda oldu ki, bu da mənim dərslərimdən bəhrələnən gənclər oldu. Və indi hətta o gənclərin də öz tələbələri var, o gənclər də öz oxuduqları yerdə, işlədikləri yerdə bu dili təbliğ edirlər və bu da mənim üçün qürur verici bir hissdir təbii ki. Əvvəlcə istərdim ki, öz fəaliyyətimdən danışanda bunu qeyd edim. 21 yaşında təsəvvür edin, 21 yaşında bu sahədə heç bir fəaliyyət olmayan bir qız və türk jestikası ilə başlayan bir insan. Mən Azərbaycan jestikası ilə türk jestikasının fərqli olduğunu artıq bir neçə müddət sosial şəbəkələrdə öz videolarımı paylaşandan sonra gördüm. Təbii ki, bunu mənə yönləndirən insanlar oldu. Məhdudiyyətli insanlar, həmin insanlarla çalışan müəllimələr bu insanlar yönləndirdi və onlara bir daha təşəkkür edirəm ki, düzgün yönləndirmələri sayəsində artıq mən bu ölkə dillərini bir-birinə fərqləndirməyə nail ola bildim. Əvvəlcə öyrəndiyim bir kitab var idi, işarə dili kitabı və o işarə dili kitabında mən azdan çoxdan nələrsə əldə edə bildim və bu əldə etdiyim məlumatlarla yeni tələbələr qazanmağa şans yaratdım. Belə deyim ki, televiziya və radio sahəsində fəaliyyət göstərmək istəyən, bu sahəyə həvəsi olan bir insan və bu sahədə nələrisə əldə etməyə çalışmaq üçün gələcək düşünən bir insan işarə dili kimi bir sahəyə keçəndə istər-istəməz televiziya, radio biraz kənarda qalmış olur. Çünki artıq o qədər öz həvəsimi və enerjimi bu işə xərcləməyə başladım ki, düşündüm ki, mən artıq bu sahədə də nəsə əldə etməliyəm ki, gələcəkdə televiziya sahəsində fəaliyyətimi davam etdirəndə artıq işarə dili sahəsini də insanlar üçün bu yöndə çatdıra bilim. Bəli, bu bir reallıqdır ki, məhdudiyyətli insanlar televiziyaya baxanda eşitmə və danışma məhdudiyyətli olduğuna görə orada danışılan, eşidilən, ifa edilən nə mahnıları, nə də mövzuları başa düşə bilmirlər. Artıq bu da mənim üçün bir hədəf oldu ki, bu işi, bu sferanı daha yaxşı öyrənib, bu sferada ən azından bir düzgün şəkildə işimin siması olduqdan sonra televiziyada da, radioda da bu sahəni daha da gözəl şəkildə fərqləndirə və insanların qarşısına çıxara bilərəm. Mənim həmişə deyirəm ki, işarə dili sahəsində əvvəlim Kənan Solmaz, Vüsalə müəllimə tək fəaliyyətim olsa da, mənim işarə dili sahəsində bugünün sonu Dev Community'dir. Dev Community nədir?
işarə dili komandası. Bu da işarə dili sahəsində ilklərdən biridir. Bəli, ola bilər əvvəldən hansısa bir komanda olsun. Amma yenə də deyirəm, bu komandanın ilkinin adlandırılmasının səbəbi odur ki, bu komanda daha kütləvi, daha gənclərə yönümlü, daha öyrədici, yaş məhdudiyyəti qoymadan, yaş məhdudiyyəti qoymamaq həm gənc, yəni danışan insanlara, həm danışmayan insanlara aiddir. Amma daha çox bu sahə ilə gənclər, danışan gənclər məşğul olduğuna görə ən çox onları ifadə edən bir komandadır. Bu komandanı yaradanda mən təbii ki, ilk olaraq tələbələrimə müraciət elədim və bir nəfər var idi, Arzu xanım. O mənim tələbəm deyildi, sadəcə o ərəfədə tanış olmuşduq və hər bir tələbəm canla başla bu komandada iştirak eləmək, işləməyi qəbul elədilər. Əvvəlcə təbii ki, sayımız biraz daha çox idi, amma getdikcə say azaldı və indi 5 nəfər xanım olaraq qalmışıq və mən düşünürəm ki, gələcək işlərimizdə bu 5 nəfər xanım olaraq çox gözəl işlər bacaracağıq. Ən azından ürəklə, həvəslə və məqsədimizi bilərək bu işi görürük. Və komandamızın İlk sertifikatıdır bu. Yenə komandada, çünki biz tərcüməçilər, yəni surda tərcüməçilər dərs keçdiyi müddətdə komandanın digər üzvləri də nəzarətçi kimi orada iştirak edirdilər. Çəkilişi olsun, müəyyən inzibati işləri olsun və müəyyən ən azından işlərin, ümumiyyətlə bütün layihənin həyata keçirilməsində köməklik göstərirdilər. Ona görə də bu sertifikatla təltif olundular. Komandamızın əvvəli biz özümüz də daxil olmaqla dediyim kimi könüllərdən başlasa da, indi komandamızın əsas heyətinə əlavə könüllü heyəti də var. Bu da təbii ki, bizim bugünə qədər dərs keçdiyimiz tələbələrdən ibarətdir və ya səhifələrimizi izləyən gənclərdən ibarətdir. Və komandamız dediyim kimi 5 nəfər xanımdan ibarətdir. Mən daxil olmaqla məndən əlavə gəlir baş surda tərcüməçimiz Arzu Babayeva, daha sonra gəlir baş təlimçi Turan Məmmədli. Qeyd etdiyim bu iki xanımın hər ikisinin ayrıca işarə dili dərsləri, kursları, təlimləri var. Arzu Babayeva mənim dostumdur, amma Turan xanım mənim tələbəm olub və Arzu xanımın dərslərində də davamiyyətin həyata keçirib dillə bağlı ki, daha da möhkəmləndirsin. Daha sonra gəlir Nazilə Ələkbarova, əslində o həkimdir və bu sahədə fəaliyyət göstərən şəxslərdən, könüllü fəaliyyət göstərən şəxslərdən biri də o da mənim tələbəm olub. İnzibati işlər üzrə idarəçi işləyir bizim komandada və daha sonra gəlir Ülkər Qəhrəmanova. O da montaj işi, çəkiliş, dizayn işlərinə məşğul olur. Əslində rəssamdır, hətta özünə aid bir butiki də var, amma yenə də deyirəm, öz fəaliyyətində bu sahədə önəmli tutan şəxslərdən biridir. Bir də bir nəfər isim üçün qeyd etmək istəyirəm, o da mənim komandamda əvvəl fəaliyyət göstərir. İndi də, yəni 5 nəfər qalanda da artıq bizimlə davam eləyəcəkdir 6-cı bir şəxs olaraq, amma müəyyən səbəblərdə, yəni işlərlə bağlı çatdıra bilmədiyinə görə, amma daim indiyə qədər bizə kömək eləyən bir şəxsdir. Özünün dili ilə desək, arxa cəbhədə mübarizə aparır bizim üçün. Jalə. Jalə də mənim əvvəlki tələbələrimdən biri olub və bizdə SMM menecer olaraq çalışırdı. Öz fəaliyyəti də əslində SMM menecerdir, öz şəxsi işi də elədi müəyyən bir sahədə. Amma yəni bizə dəstəyi də böyük olub. Mən düşünürəm ki, Jalə ilə öz dediyi kimi arxa cəbhədə də olsa bizim daim yanımızdadır. Ona görə mən bu komandanı rəsmi olaraq 5, qeyri-rəsmi olaraq 6 nəfər xanımdan ibarət olan bir komanda deyərdim və özünün könüllü qrupundan ibarət olan bir komanda olaraq deyərdim. Mənim göstərdiyim sertifikatlardan əlavə işarə dilində qazandığım ilk mükafatım. Burada da mənim sertifikatım var. SR qrup tərəfindən ən yaxşı təşkilatçı 2018-də əldə elədiyim, hətta ad günümə az qalmışdı. Ad günündən əvvəl mənə verilən ən gözəl hədiyyə idi bu. Mükafatım idi. Siz bu gündən etibarən həm YouTube kanalımızda, həm Facebook kanalımızda, həm Instagramda komandanın hər bir üzvü haqqında məlumat alacaqsınız. Onları daha yaxından tanıyacaqsınız və bundan sonraki həm əvvəlki işlərimizdən ara-sıra paylaşımlar eləyəcəyik, həm də ki Dev Community-nin bundan sonraki bütün fəaliyyətləri sizin qarşınızda olacaq. Artıq özümüz bir MMC-yik, özümüzün adına bir bəlçikimiz, roll-up'ımız, əşyalarımız var. İnşallah gələcəkdə ofisimizdə olar və sizə ofisimizə də dəvət edərik. Və bizim komandamızın çox gözəl bir şüarı var. Düşünürük ki, bu şüar illər keçdikcə daha da böyüyəcək və insanlar arasında daha da önəmli bir yer tapacaq. Şüarımız isə səssizlik ən gözəl dildir. Sağ olun.